Kadrlarda gördüyünüz Əbabil quşu ölkəmizin iki bölgəsində iki sakinin evinə pənah gətirib. Bu dəfə isə Əbabil quşu Binə qəsəbə sakini Ramilin evinə pənah gətirib. Gördüyünüz kimi bu quş özünə məxsus özəllikləri ilə diqqəti cəlb edir. Evə daxil olan Əbabil quşu qapılar açıq olduğu halda belə evi tərk etmir. Sanki daxil olduğu evi özünə bir yuva kimi seçir. Əbabil quşu haqqında Qurani Kərimdə 5 ayədən ibarət olan Fil surəsində söhbət açılır. Qeyd edək ki, Əbabil quşları gecə-gündüz havada qalır və uçaraq yatırlar. Ömürlərinin 80%-dən çoxunu uçaraq keçirirlər. Bu quşlar yalnız qidalanmaq və nəsil artırmaq üçün yerə inərlər. Əbabillərin orta ömrü 27 ildir. Ümid TV xəbər.